Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Ağdaş Regional Mədəniyyət İdarəsi, Ucar Rayon 7 saylı filial Alpot Kənd Kitabxanasının fəal oxucusu Günay Məmmədova. Bugün mən sizə Şuşa və Laçının işğalı ilə bağlı qısa məlumat verəcəm. 1992-ci ilin mayın 8-də Ermənistan hərbi birləşmələri tərəfindən işğal edilən 289 kvadrat kilometr ərazisi olan Şuşada həmin dövrdə 25 min nəfərə dək əhali yaşayırdı. Mayın 8-də keçən gecə erməni silahlı birləşmələri Şuşa şəhərinin işğalı ilə bağlı əməliyyat keçirib. Şəhərin intensiv artilleriya zərbələrinə tutulması səhər saat 6-ya dək davam edib. Bundan sonra düşmənin 1000-ə yaxın əskəri 3 tərəfdən Şuşaya hücum edib. Azərbaycanın bu qədim, zəngin tarixə və mədəniyyətə malik şəhərinin Ermənistan silahlı qüvvələri tərəfindən ələ keçirilməsi ilə Dağlıq Qarabağın işğalı başa çatdırılıb. Şuşanın işğalı nəticəsində 480 günahsız vətəndaş qətlə yetirilib, 600 nəfər yaralanıb, 22 min insan öz yurdundan didərgin düşüb. Əsir götürülmüş 68 soydaşımızın taliyi barədə bugünə qədər məlumat yoxdur. İşğal nəticəsində Şuşadakı bir sıra tarixi mədəniyyət abidələri düşmən tərəfindən talan edilib. Bu siyahıya Xan və Qaxal mağaraları, Şuşa qalası da daxil olmaqla bütövlükdə 279 dini, tarixi və mədəni abidə daxildir. Ermənilər Azərbaycana məxsus olan bir çox abidəni məhv edib və ya erməniləşdiriblər. Beləliklə, Şuşanın işğal edilməsi nəticəsində Azərbaycanın 289 kvadrat kilometr ərazisi ermənilərin nəzarətinə keçib. Ermənistanın Azərbaycan Respublikasına qarşı hərbi təcavüzünün davamı kimi 1992-ci ilin mayın 18-də keçmiş Dağlıq Qarabağ Muxtar vilayətinin tərkibinə daxil olmayan Laçın rayonu işğal edilib. İşğal nəticəsində Laçın rayonunun əhalisi etnik təmizləməyə məruz qalıb və hazırda 77 min nəfərdən artıq Laçın sakini Azərbaycanın müxtəlif bölgələrində məcburi köçkün kimi yaşayır. Ermənistan tərəfindən rayonda dövlət və özəl mülkiyyətə ciddi zərər yetirilib. Belə ki, 217 mədəniyyət, 101 təhsil, 142 səhiyyə müəssisəsi, 462 ticarət, 30 rabitə, 2 avtonəqliyyat və müxtəlif təyinatlı istehsal müəssisələri talan və məhv edilib. Ermənistan, işğalçı tərəf olaraq Cenevra konvensiyaları ilə üzərinə düşən öhdəliklərini kobud şəkildə pozaraq Laçın rayonunda coğrafi adların dəyişdirilməsi, rayonun təbii resurslarının talan edilməsi və qazanc mənbəyinə çevrilməsi, əsasən Suriyadan olan erməni əsilli qaçqınlar olmaqla məqsədyönlü məskunlaşma siyasəti apararaq demografik tərkibin dəyişdirilməsi kimi qeyri-qanuni əməlləri davam etdirmişlər. Azərbaycan Respublikasının ərazi bütövlüyü və suverenliyinin bərpa edilməsi, Laçın, habelə ölkənin digər işğal olunmuş rayonlarından olan məcburi köçkünlərin öz doğma torpaqlarına qayıtmaq kimi hüquqlarının təmin edilməsi və ümumilikdə münaqişənin ağır fəsadlarının aradan qaldırılması beynəlxalq ictimaiyyətin öhdəliyi olmaqla yanaşı, BMT nizamnaməsində təsbit edildiyi kimi Azərbaycan dövlətinin şəksiz ayrılmaz hüququdur. Azərbaycan ordusu 7 noyabr 2020-ci ildə şəhərin qayalıqlarını dırmaşaraq yüngül silah sursat ilə Şuşaya daxil oldu. Onlar tezliklə erməni qoşunlarını şəhərdən qovmuş və 8 noyabrda Azərbaycan Prezidenti İlham Əliyev Azərbaycan qüvvələrinin Şuşanı işğaldan azad etdiyini bəyan etdi. Lakin Ermənistan rəhbərliyi bunu təkzib etmişdi. Buna baxmayaraq ertəsi gün Azərbaycan Müdafiə Nazirliyi şəhərdən video yayımlamış və Şuşanın tamamilə Azərbaycanın nəzarətində olduğunu təsdiq etmişdi. Elə həmin gün Qondarma Dağlıq Qarabağ Respublikasının Prezidenti Şuşanın nəzarətini itirdiklərini təsdiq etdi. 44 günlük vətən müharibəsindən sonra Laçın rayonu da danışıqlar əsasında 1 dekabr 2020-ci ildə 28 ildən sonra işğaldan azad olunmuşdu.